Hər vaxtınız xeyir əzizləyicilərimiz, sizlərə bu arxamda gördüyünüz 2013-cü ilin Kia Sorentosunu sizlərə təqdim edirəm. Avtomobilimiz satılır. Mühərrik 2 dizel mühərrikdir. Avtomat karovka, orijinal 224 min probek. Avtomobilimizin kuzasını qəti olaraq udarla söz gedə bilməz. Ön hissədə gördüyünüz kimi park radarına kimi var. Təkərlərin dördü də tam olaraq əla vəziyyətdədir. Kosmetikası tam olaraq qaydasında. İki qapının ikisində də açarsız daxil olmasına kimi var, işləkdir. Avtomobilimiz 5 yerdir, lüku yoxdur. Qalan polnu full komplektasiyada sidenli qızdırıcılarına kimi işləkdir. Arxa oturacaqlarında belə hər bir şey işləkdir. Avtomobilin salonu sizlərə təqdim edim. Gördüyünüz kimi salonda heç bir cərək söküyü yox. Arxa oturacaq hissəsinə kimi var. Ön salonu sizlərə təqdim edim. 4 şüşə qaldırıcı padyomnik 4-ü də işləkdir. Şüşələr qatlanandır. Elektron oturacaqlar. 4 çəkəndə avtomobilimiz. Avtomobil mühərrikini işə salaq. Gördüyünüz kimi orijinal. Orijinal 224 min probek. Rulavoy tam olaraq əla vəziyyətdədir. Heç bir problemi yoxdur. Kondisioner işləkdir. Bumbuz gördüyünüz kimi. Start-stopla idarə olunur. Karovkada vurma gecikmə kimi bir problemi yox. Arxa görüntü kamerasına kimi işləyir. Karovka tam olaraq əla vəziyyətdədir. Sideni qızdırıcı. Sürücü tərəfdə həm qızdırıcı, həm soyuducu, hər bir şey işləkdir. Bir sözlə otur sür avtomobildir. Avtomobilimizin qiyməti əzizləyicilərimiz cəmi 26.300 manat. Kimə maraqlıdırsa, səhifəmizdə qeyd olunan nömrə ilə əlaqə saxlaya bilər. İzlədiyiniz üçün təşəkkürlər.